Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin təşkilatı dəstəyi ilə həyata keçirilən texnoloji idarə layihəsinin açılışı və gənclər üçün ilk seminarı keçirilib. Tədbiri giriş sözü ilə açan Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin koordinatoru Elmar Məmmədov layihə barədə məlumat vererek bildirib ki, layihənin həyata keçirilməsində əsas məqsəd Bakıda yaşayan gənclərə İKT-nin yeniliklərini qloballaşan cəmiyyətdə inkişaf edən innovasiyaları çatdırmaq, İKT imkanlarından istifadə etməklə əldə edilmiş biliklər vasitəsilə onların cəmiyyətin inkişafında aktiv rol oynamalarına şərait yaratmaqdır. Sonra layihə rəhbəri Elçin Məmmədov layihə çərçivəsində gənclərdə İKT-yə, təhsilə, elmə, mədəniyyət və incəsənətə yeni texnologiyalar vasitəsilə maraq oyatmaq, internet resurslarından səmərəli istifadə etmək üçün məlumatlar verib. Daha sonra sosial media marketing üzrə mütəxəssis Hacızadə qrupun icraçı direktoru Fərhad Ələkbərov, mobil marketing, sosial media marketing və rəqəmsal marketing strategiyası, CV-nin yazılma qaydaları, sosial şəbəkələri tanıtmaq gənclərin şəbəkələşməsindən layihə iştirakçılarına məlumat vermişdi. Layihədə gənclərin məşğulluğunu artırmaq, aktiv vətəndaş konseptini aşılamaq və s. kimi mövzuları əks etdirən təqdimatlar hazırlanaraq maarifləndirici bukletlər nəşr edilmişdi. Həmçinin bunları əyani olaraq əks etdirən Texnoloji İdarə adlı video çağ təqdim edilmişdi. Layihə çərçivəsində həyata keçirilən seminarlarda 40 nəfərdən çox tələbə və media nümayəndəsi iştirak edib. Jalə Bayramlı, Mamet Bağırov, Səs TV.